Salam, bu videoda əvvəlki videolarda istifadə elədiyimiz strategiya faylının düzgün istifadə qaydasından danışacağım. Eyni zamanda, bugünkü iqtisadi xəbərlər əsasında siqnal kanalında olan yoldaşlar üçün trade açmağa çalışacağıq. Qeyd edim ki, siqnal kanalına qoşulmaq ödənişsizdir və siqnal kanalına qoşulan hər kəsə Forex Binary Options kriptovalyutaya aid təqribən 10 saatlıq Türkçə Premium video kurs, istifadə elədiyimiz strategiya faylı və öz oxuduğum kitablar toplusu ödənişsiz olaraq göndərilir. Bu vəsaitləri əldə edən bəzi yoldaşlar strategiya faylından düzgün yararlana bilmədiklərini qeyd edirdilər. O səbəbdən bu videoda strategiya faylında olan indikatorlardan necə düzgün şəkildə siqnal əldə etmək lazımdır, onu izah edəcəm. Ümumiyyətlə, strategiya nədir? Strategiya dedikdə bir çoxumuzun ağına ilk olaraq hər hansı bir oyunda istifadə elədiyimiz taktiklər və yaxud da metodlar gəlir. Lakin maliyyə ticarətində strategiya termininin anlamı tamam fərqlidir. Maliyyə ticarətində strategiya bir və yaxud bir neçə indikatorun birləşməsinin bizə verdiyi siqnallara deyilir və bu siqnallar əsasında biz əməliyyatlar açırıq. Bu səbəbdən deyilir ki, hər hansı bir istifadə elədiyimiz strategiya əsasında tradelər və yaxud əməliyyatlar aparırıq. Gördüyünüz kimi bizim istifadə elədiyimiz strategiya 2 əsas göstərici və bir necə əlavə göstəricinin birləşməsindən əmələ gəlir. Əsas göstəricilərdən daha önəmlisi gördüyünüz bu yaşıl bloklardır, hansı ki bu bloklar izlədiyimiz qrafikdəki bütün pivot nöqtələrini əks etdirir və əgər hazırki dəyər bu yaşıl bloklara gəlib çatıbsa, demək ki izlədiyimiz valyuta cütlüyünün və yaxud da indeksin dəyəri əvvəlki pivot nöqtəsinə gəlib çatmışdır və həqiqətən də önəmli bir nöqtədədir. Önəmli bir dəyər səviyyəsinə gəlib çatmışdır və buradan ehtimal var ki, geri dönüşlər olur. Gördüyümüz bir digər göstərici isə müxtəlif time frame-lərdə olan sonuncu maksimum və minimumlardır. Yəni bu göstərici müxtəlif time frame-lərdə qrafikdə olan ən sonuncu maksimum və minimumları göstərir. Məsələn, qrafikə baxdığımızda bir neçə əlavə göstərici müşahidə edirik və üzərində yazıları görürsünüz. M15 maksimum, M30 maksimum, H1 maksimum, aşağıdan H1 minimum, M30 minimum, M15 minimum. Bu göstəricilərin dəyərlərinə də yoxladıqda və həmin time frame-ə keçdikdə görürük ki, həqiqətən də M15 sonuncu minimumu eyni əvvəlki time frame-də göstərilən göstərici ilə üst-üstə düşür. Eyni ilə də digər time frame-lərdə ən sonuncu minimumlar tam dəqiqliyində göstərilir. Və strategiyamızda olan gördüyünüz bu əlavə göstərici Forex və kripto traderlər üçün çox yararlıdır. O səbəbdən ki, hər dəfə fərqli time frame-lərə keçərək oradakı sonuncu minimum və maksimumları izləməyə ehtiyac qalmır. Digər əsas göstəricimiz isə Stochastic Oscillator indikatorudur. Stochastic Oscillator indikatoruna baxdıqda 2 fərqli liniya, K və D liniyaları və 2 şkala 70-30 dərəcələrə çəkilmiş şkalalar görürük. Əgər K və D liniyaları 70 dərəcənin üzərindədirsə, bu qiymətin artıq overbought səviyyəsinə gəlib çatdığını, yəni aşırı alım səviyyəsinə gəlib çatdığını göstərir. Eyni zamanda K və D liniyaları 30 dərəcənin aşağısına düşərsə, bu zamanda oversold, yəni qiymət aşırı satış səviyyəsindədir. Qeyd edim ki, bir indikatorun düzgün istifadəsi üçün ilk öncə onun mexanizmini bilmək lazımdır. Bu indikator necə hesablanır? Yəni bu qrafik, gördüyünüz bu K və D liniyaları nəyə əsasən hərəkət edir? Hansı düstur üzrə hesablanır? Bunların hər birisini mənim sizə göndərəcəyim kitablar içərisində texniki analiz kitabları vardır ki, həmin kitabları oxuyaraq tam anlaya bilərsiniz. Və Stochastic Oscillator indikatorunda gördüyünüz hər iki liniya overbought, yəni aşırı alım səviyyəsindədirsə və K yaşıl liniyası D qırmızı liniyanı aşağı doğru kəsirsə və 70 dərəcəli şkaladan aşağı doğru hərəkət etməyə çalışırsa, bu artıq alışların dayandığı və yaxud əksinə K yaşıl və D qırmızı liniyaları oversold, yəni aşırı satış səviyyəsindədirsə və K yaşıl liniyası D qırmızı liniyanı
yuxarı doğru kəsərək 30 dərəcəli şkaladan yuxarı doğru hərəkət edirsə, artıq satışların dayandığı və artıq alışların başladığı anlamına gəlir. İndi isə gələk strategiyamızı istifadə edərək necə trade açırıq, onu sizə göstərəcəm. Əvvəl də qeyd etdiyimiz kimi, istifadə etdiyimiz strategiyada hər bir göstərici bizə eyni yöndə siqnal verməlidir. Bunlardan birinci növbədə biz baxırıq pivot nöqtələrinə. Əgər hal-hazır ki qiymət əvvəlki pivot nöqtəsinə gəlib çatıbsa və stochastic oscillator indikatorunda da göstəricilər overbought və yaxud da oversold səviyyəsindədirsə, biz bu zaman artıq təsdiq edici şamı gözləyirik. Təsdiq edici şamı da gördükdən sonra bu istiqamətdə əməliyyat aça bilərik. Və bunu hal-hazırda praktik olaraq sizə göstərəcəm. Gördüyünüz kimi, hal-hazırda Euro-USD cütlüyündə 5 dəqiqəli time frame-də Euro-USD cütlüyünün dəyəri əvvəlki minimum pivot nöqtəsinə gəlib çatmışdır. Və gördüyünüz kimi, bu pivot nöqtəsi bir həftə əvvəldən də geriyə düşür və çox zaman qiymət əvvəlki pivot nöqtələrinə gəlib çatdıqda müəyyən geri dönüşləridir. Gördüyünüz kimi burada da pivot səviyyəsindən birinci yaşıl şam geri dönüş olub. Daha sonra isə biz ikinci yaşıl şam təsdiq edici şamı gözləyirik və ondan sonra artıq həmin istiqamətdə alış əməliyyatı açırıq. Və gördüyünüz kimi təsdiq edici şamımız da yaşıl oldu və gördüyünüz kimi stochastic oscillator-də də 2 liniyada artıq oversold səviyyəsində idi və yaşıl K liniyası qırmızı liniyanı yuxarı kəsərək artıq satışların sona çatdığını və alışların başladığını göstərir. Və bu da bizim ikinci siqnalımız olur. Qrafikdən də gördüyümüz kimi alış əməliyyatımızı təsdiqləyir. Və daha sonra keçirik öz brokerimizə. Gördüyünüz kimi burada əvvəlki səviyyədən aşağıya doğru demək olar ki 9 şam var. Ümumilikdə 45 dəqiqədir. O səbəbdən ona görə də biz trade zamanını 30 dəqiqə seçəcəyik və $500 dəyərində əməliyyat açacağıq. Qeyd edim ki, pivot nöqtələri nə qədər çox əvvəlki tarixdə olarsa, bu o qədər həmin qiymət aralığında güclü dəstək səviyyəsi yaradır və bu səbəbdən hər hansı bir valyuta cütlüyünün və yaxud indeksin dəyəri keçmiş zamandakı pivot nöqtələrinə, pivot dəyərlərinə gəlib çatırsa, oradan geri dönüş ehtimalı daha yüksək olur. İndi isə 30 dəqiqənin sonunda trade əməliyyatımızın nəticəsini gözləyəcəyik. Və gördüyünüz kimi, trade əməliyyatının sonlanmasına 2 dəqiqədən daha az zaman qalıb və Euro-USD cütlüyünün dəyəri həmin alış istiqamətində hərəkət eləyib. Strategiyamızda stochastic oscillator-a baxdığımızda artıq Euro-USD cütlüyünün dəyəri overbought səviyyəsindən gəlib çatmışdır. O səbəbdən müəyyən satışlar artıq başlayıb. Biz əlbəttə ki, daha yüksək zaman aralığı qoysaydıq, 1 saatlıq zaman aralığı qoysaydıq, daha yüksəklərdə ola bilərdi. Və gördüyünüz kimi əməliyyat uğurla nəticələndi və $400 profitimiz oldu. Digər valyuta cütlüklərinə baxası olsaq, görürük ki, funt sterlingdə də dəyər əvvəlki pivot, minimum pivot nöqtəsindən gəlib çatmışdır. Lakin burada stochastic oscillatorundan eyni siqnalı almırıq. Gördüyünüz kimi stochastic oscillator indikatoru tam oversold səviyyəsindən gəlib çatmamışdır. O səbəbdən bizə tam siqnal vermir. Biz gözləməliyik ki, stochastic oscillatoru tam oversold səviyyəsindən gəlib çatsın və daha sonra oradan artıq geri dönüş olduqda K yaşıl liniya artıq yuxarı istiqamətlərində biz bilirik ki, satışlar yavaş-yavaş azalır və artıq alışlar başlayır. Bu zaman artıq əməliyyat aça bilərdik. Hal-hazırda isə funt sterling cütlüyündə hər iki göstəricimizdən eyni siqnalı almadığımıza görə bu cütlükdə əməliyyat açmırıq. Videonun əvvəlində də qeyd etdiyim kimi Telegramda 2 ödənişsiz siqnal kanalımız var və bu siqnal kanallarına qoşulan hər kəsə istifadə etdiyimiz strategiya faylı, Forex Binary Options və kriptovaluta nəhat eləyən təqribən 10 saatlıq premium türkçə video kurs və öz oxuduğum, sıraladığım texniki, fundamental və sentimental analizə dair kitablar toplusu ödənişsiz olaraq göndərilir. Qeyd etdiyim
Premium Türkçe video kursu ve kitaplar hakkında ise evvelki videoda etraflı danışmışam ve video kursun terkibini göstermişim. Signal kanallarına koşulmak ödenirsizdir. Sadece yegane şartımız odur ki bizim size teklif ettiğimiz Alimtrade, Pocket Options veya Quotex brokerlerin birinde bizim size göndereceğimiz kayıt linki ile kayıttan geçip hesabınızı aktifleştirmeniz ve müeyyen balansınızın olmasıdır. Daha sonra ise ben size kayıt ettiğim vesayetleri gönderirim. Aynı zamanda sizi Signal kanallarına ilave ederim. Ve Forex Binary Options Signal kanalına baktığında görürsünüz ki ben burada Martingale üsulundan istifadə etmirəm. Bütün əməliyyatları günün iqtisadi xəbərləri əsasında açıram. Əvvəlki videolarda da iqtisadi xəbərlər əsasında necə əməliyyat açmaq lazımdır ətraflı izah etmişəm. Gördüyünüz kimi Signal kanalında paylaşdığımız əməliyyatların demək olar 80% uğurla nəticələnib. Bu gün ərzində də Signal kanalında olan yoldaşlar üçün 16:30-da Amerika'da paylaşılan PPI, Producers Price Index, yani istehsalçıların kıymet indeksi, iqtisadi xəbəri, iqtisadi statistikası paylaşılacak. İndi isə xəbərin paylaşılması vaxtını gözləyək. Gördüyünüz kimi iqtisadi xəbərin paylaşılmasına az bir müddət qalıb. Qeyd edim ki, iqtisadi xəbərləri hardan izləmək lazımdır və ümumiyyətlə, hansı iqtisadi xəbərlər bazara necə təsir edir? Əvvəlki videolarda danışmışam, oradan daxil olub izləyə bilərsiniz. Mənim sizə göndərəcəyim Türkçə Premium Video Kurs və Kitablar Toplusunda bu iqtisadi xəbərlərin bazara necə təsir etməsi haqqında ətraflı məlumat var. Bugün isə Amerika USD dollar üçün PPI, Producers Price Index iqtisadi xəbəri paylaşılır, hansı ki bu istehsalçıların qiymət indeksini əks etdirir. Producers Price Index dövri paylaşılan bir iqtisadi göstəricidir. Hər ayın, təqribən hər ayın ortalarında paylaşılır. Ay bitdikdən 13-14 gün sonra, yəni 2 həftə sonra paylaşılan bir iqtisadi göstəricidir. Producers Price Index-in yüksək olması inflyasiya xarakterlidir və valyuta üçün pis göstəricidir. İndi isə iqtisadi xəbərin göstəricisinə baxırıq. Əvvəlki göstərici gördüyünüz kimi PPI 0.6%-dir və hazırki iqtisadi göstəricinin 0.3%-ə qədər düşməsi gözlənilir. Gördüyünüz kimi əgər bu göstərici həqiqətən də 0.3% və daha aşağı düşərsə, bu bazarda müəyyən canlanmaya yol açacaq. Yox əgər əksinə 0.3%-in üzərində bir nəticə olarsa və bu zaman isə dolların dəyəri artacaq. Digər valyutalar dollara nisbətən dəyər itirəcək və eyni zamanda indekslərdə də müəyyən düşüşlər olacaq. Bugün Amerika üçün paylaşılan bir digər iqtisadi göstərici isə unemployment claims-dir, yəni işsizlik səviyyəsi. Bu göstərici isə hər həftə paylaşılan bir iqtisadi göstəricidir və gördüyünüz kimi 222 min və 220 min civarı Amerika üçün normal bir işsizlik səviyyəsi göstəricisidir. Lakin 220 mindən çox yüksəkdə olması və yaxud çox aşağıda olması artıq dollarda müəyyən volatilliyin yaranmasına gətirib çıxarır. Və xəbər artıq paylaşıldı. Gördüyünüz kimi 0.3% olması təxmin edilirdi və 0.2% nəticə oldu. Və bu da bazarda müəyyən artışlara gətirib çıxaracaq. Gördüyünüz kimi artıq euro yüzdə cütlüyündə müəyyən artış var və bu artış davam eləyəcək. O səbəbdən biz euro yüzdə cütlüyündə 2 dəqiqəlik və 200 dollar dəyərində əməliyyat açırıq. Və gördüyünüz kimi əməliyyat uğurla nəticələndi, lakin mən bunu Signal kanalında paylaşmağı unutdum. Və bu səbəbdən yenidən euro yüzdə cütlüyündə 5 dəqiqəlik alış əməliyyatı açacağım və bunu Signal kanalında paylaşacağım. Qeyd edim ki, yalnız öz açdığım əməliyyatları Signal kanalında paylaşıram. Heç bir Martingale üsulundan istifadə etmirik. Yəni, müəyyən itki olarsa, onu biz 2 qat yenidən əməliyyat açmırıq. Çünki bu, daha böyük balans itkisindən gətirib çıxara bilər. Bu üsul, yəni, tamamilə səhvdir. Deyərdim ki, bu Martingale üsulu qumar xarakterlidir. Çünki burada gördüyünüz kimi, heç iqtisadi xəbərlər əsasında yox. İstənilən zaman siz bazara daxil olub, 5 ardıcıl satış əməliyyatı verə bilərsiniz və məbləğ itirdiyiniz halda 2 dəfə artıraraq yenidən bazarda əməliyyat aça bilərsiniz və nəticə olaraq
Əgər 5 dənə uğursuz əməliyyatınız olarsa, siz bütün balansınızın itkisinə səbəb olacaqdır və bu artıq heç nəyə əsaslanmır. Yəni bu artıq maliyyə ticarəti deyil, bu artıq sadəcə qumardır. Bu əlbəttə ki, maliyyə ticarətinə yol verilməz bir səhvdir. Lakin gördüyünüz kimi biz iqtisadi xəbərlər əsasında xəbərin bizə verdiyi nəticəyə uyğun olaraq bazarın aldığı istiqaməti də nəzərə alaraq əməliyyatlarımızı açırıq. Bəli, bəzən iqtisadi xəbərin nəticəsinə uyğun olmayan bir hərəkətlənmə ola bilir, başqa cür volatillik yarana bilir və bu da aydındır ki, böyük heç fonlarının bazarda yaratdığı bir manipulyasiyadır və o səbəbdən iqtisadi xəbər çıxdıqda, əgər iqtisadi xəbərin nəticəsinə əks istiqamətdə hərəkət varsa, o zaman bazarın durğunlaşmasını gözləyib, müəyyən bir vaxtdan sonra xəbərin nəticəsinə uyğun olaraq əməliyyat açmaq daha məqsədə uyğundur. Gördüyünüz kimi, ikinci açdığımız 5 dəqiqəlik tradimizdə uğurla nəticələndi və 2 tradin nəticəsində 318 dollar qazanc əldə etdik. Qeyd edim ki, Signal kanalında hər gün trade paylaşılmır. Bunun səbəbi odur ki, mən yalnız Amerikada paylaşılan iqtisadi xəbərlər əsasında əməliyyatlar açıram. Ödənişsiz Signal kanalına qoşulmaq üçün videonun açıqlama bölümündə olan Telegram və yaxud WhatsApp kontaktına mənə mesaj atın. Eyni zamanda nəzərinizdə olsun ki, Telegramda çoxlu fake hesablar açılıb və insanlardan pul tələb edilir. Və o səbəbdən yalnız videoların açıqlama bölümündə olan Telegram kanalı və WhatsApp kontaktı ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun.